Ənvər Məmmədxanlı Qızıl Gönçələr. Qoca Firuz gün batanda evə qayıdır. Gün olur ki, bazarda işi çox olur. Başa aşağı bütün gün işliyi yük daşıyır. Bəzi günlər isə o böyük anbarlar yanında işsiz dayanır. Onun yük daşımağa çağıracaq bir səs gözləyir. Belə günlərdə o ağzına qədər dolu anbarların yanına boş bir kər oturub qalır. Cürəyini divara söykəyib mörgüləyir. Axır zamanlar o hər axşam gün batan kimi bazardan çıxıb hara isə tələsir? Şəhər kənarındakı xalça çarxxanalarının birinin qabağına çatarkən ayaq saxlayır. Çoxdan qurumuş bir çınar ağacına söykənib dayanır. Gözləri çarxana darvasasına baxıb yol çəkir. Qoza fikrə gedir. Bu zaman o dincəlirdi mi? Yox. İndi daha ağır bir yük gözləyir. Birdən səsçik onu xəyal aləmindən ayırır. Xalça kərxanasının darvazasından çıxan dəstə-dəstə, irili-hırdalı uşaqlar içərində onun gözləri kimi isə axtarır. Budur. Axır iki qız qolları üstündə 7-8 yaşlarında arıq və solğun bir qızı qapağına çıxarır. Bu qocahambalın nəvəsi Sürəy yadır. O hələ ayaq açıp yeriməyə başlamamış, rütubətli, qaranlıq bir zirzəmədə şikast olmuş. Ayaqları hərəkətdən düşmüşdür. Qocanın isə bu şikast qızdan başqa dünyada heç kəsi yoxdur. Oğlu Qazanc dalınca uzaqlara getdiyi gündən sanki daş olub quyuya düşdü. Ondan heç bir xəbər gəlmədi. Gəlinin isə ik balası sürəyəni hələ süddən ayırmamış, öldü. Qoca yaxınlaşıb ehtiyatla nəvəsinin kürəyini alır, baş aşağı dinməz söyləməz yoluna düzəlir. Baba, deyəsən bu gün çox yorulmusan. Yox qızım, bu gün bir iş görməmişəm. Qızdığaz o saatı tanıyır ki, babasının cibində bu gün pul yoxdur. Səngəkçi dükanının qarşısından keçərkən qız səslənir. Baba, dayan səngəc alaq. Qoca dayanır, səngəkçi şagirdi bir neçə səngək büküb qocaya verir. Sürəyə isə çit çadrasının ucuna düşünnədiyi bugünkü muzdunu iki qranı çıxarıb şagirdə verir. Qoza firuz tər basır. Demək, o bu gündə balaca nəvəsinin muzdu ilə qazanılmış bir parça çörəyə möhtacdır. Axşam yarıqaranlıq, rütubətli zirzəmidə onlar, baba və nəvə həsir üstünə salınmış, rəngi solğun səfə başında oturardılar. Süfrə üzərində axşam yeməyi bir neçə səngək, bir parça pendirdən ibarət olardı. Lakin əvəzində bu kəsib süfrə başında bu qral qaranlıq zirzəmidə babası balaza Sürəyyəyə hər gecə nə qədər gözəl nağalar söylərdi. Qızcığaz nəfəsini udaraq babasını dinlərdi. Səhərlər isə o babasının səsinə oyanardı. Qoca növəsini şirin yuxudan ayıldar, kürəyini alıb çarxxanaya gətirər, sonra özü iş üçün bazara yönələrdi. Bir ildən artıq idi ki, qız xalça çarxanasında işləyirdi. Hər səhər gün çıxanda çarxana irili-xırdalı yüzlərlə qız və oğlan uşağı ilə dolurdu. Bir-iki ustadan və çarxananın qoca nəqqaşından başqa, iki zərgə düzülmüş 50-yə qədər böyük dəzgah qarşısında Hər tərəfdə işləyən yalnız kiçik yaşlı uşaqlar idi. Onlar 2, 2, 3, 3 və daha çox dəstələrlə bu dəzgahlar qarşısında əyləşib axşama qədər xalça toxuyardılar. Səhərlər səssiz, əmirsiz işləyən uşaqlar saatlar keçdikcə yorğunluqlarını unutmaq, yorucu əməklərini yüngülləşdirmək üçün alçaq səslə bir mahnı oxumağa başlardılar. Sürəyi isə oxumazdı. Onun toxumağa nəssəsi vardı, nə mahnısı. O yalnız işıqlı qonur gözlərini çaldığı ilmələrdən ayırmayaraq bütün diqqətini və səyini öz sənətində canlandırmağa çalışardı. Onun toxuduğu göncələr bütün çarxxanada məşhur idi. Buna görə də çarxananın qocan ağqaşı hazırladığı cürbəcür nəkişlər çərəsində qızıl göncələr olan nəkişləri həmişə balaca rəyyə üçün nəzərdə tutardı. Bu il solğun, güssəli payızdan sonra şiddətli küləklərlə soyuq bir qış gəldi. Qoca Firuzun rütubətli zirzəmisində isə hələ də buxarı yanmırdı. Odun yoxdu, qırıq bir lampaya neft güclə çatırdı. Qoca Süreyanın gecələr titrədiyini görür, səhərə qədər gözünə yuxu getmirdi. Bu gün o, Süreyanın çərxanını açılmamış, qaranlıq içən gətirib qapağına qoymuş, özü bazara getmişdi. Bu səhər böyük anbarlardan birinə yük daşınacaqdı. Qoca bu fürsəti əldən qaçırmayıb hamıdan tez işə başlamaq istəyirdi. Nə cür olursa olsun bu gün heç olmasa bir şələ odunun pulunu qazanmalı idi. Səhər tezdən yük daşımağa başlandı. Qoca Firuz bu gün hamını heyrətə salan və yaşına yaraşmayan bir zirəklik və səylə çalışırdı. Günortaya yaxın o 50 tay daşımışdı. Budur Yenə növbətə taylardan birini çiyninə alıb anbarın yarı qaranlığı və dik pillələri ilə aşağı enməyə başladı. 2-3 pillə düşmüşdü ki, birdən onun gözləri qaranlıq gətirdi və sanki ayağı altındakı çərpiclər yerindən oynadı. O əlini hara isə atmaq istədi, lakin bu zaman ona elə gəldi ki, kimisə yuxarıdan daha ağır bir yük tayın onun üzərinə aşırdı. O Cəld döşündəki kəndiri boşaldı, yükü yerə atmaq istədi, lakin macal tapmadı. Dizləri titrədi. Ayaqları büküldü və daş kimi anbarın boşluğuna yuvarlandı. Dik pillələr onu saxlamayaraq bir-birinin dalınca aşağıya doğru itələdi və nəhayət o anbarın kərpiz döşəməsi üzərində sərildi. Qışqırmağa, haraya çağırmağa da macal tapmadı. Aşağıda anbarda işləyən hamballardan ikisi ona tərəf yürüdü. Yükü qaldırıb qocana çıxartdılar. Lakin iş işdən keçmişdi. Axşam uşaqlar kərxdanadan çıxarkən qar yağırdı. Onların çox ayağı yalın idi. Yeri ağartmaqda olan qar üstündə təzə izlər buraxaraq tələsə tələsə evlərinə gedirdilər. Balaca sürəyəni yoldaşları yenə qollar üstünə küçəyə çıxartdılar. Lakin bu dəfə Darvaza qarşısında qoca Firuz onları qarşılamadı. Surəyya heyranla küçənin başına baxdı. Birinci dəfə idi ki, çarxından çıxarkən babası onu gözləmirdi. Surəyənin yoldaşları da ətrafa boylandılar. Firuz baba niyə yoxdur? Onlar bir-birinin üzünə baxdılar. Gələr, biraz gözləyək, gözlədilər. Surəyya isə getdikcə artmaqda olan bir nigarançılıqla qaranlıqlaşan küçəyə quş başı yağan qara baxırdı. Yoldaşlarından biri dedi: "Sürayə, bəlkə köməkləşib səni bir tərəf evə aparaq. Firuz baba görəsən, nə iş çıxdı ki, gəlmədi?" Sürayə qət-i hərəkətlə başını buladı. "Yox, babam harda olsa, bu saat gələcəksiniz. Gedin, sonra qorxarsınız." Yoldaşları qaranlıq düşdiyini görərək doğrudan da qorxurdular. Bir az gözlədikdən sonra onlar da getdilər. Sürayə qarlı qış axşamında küçədə təkbaşına gözləməyə başladı qar getdikcə daha şiddətlə yağırdı. İndi soyuq qızın bədəninə işliyir, o titriyirdi. Hələli üzünü saxlayırdı, lakin gedə keçdiyini görərkən babasına qarşı bir küskünlük duyaraq kövrəldi və səssiz səssiz ağlamağa başladı. Nə qədər vaxt keçdi, amma Firuz baba yenə də gəlmədi. İndi Surayə çağırmağa başlamışdı. O əvvəlcə babasını çağıırırdı. Səs verən olmadı. Sonra O sadəcə bir nəfəri, bir insanı köməyə çağırırdı. Onun səsinə eşidən olmadı. Artıq dodaqları söz tutmurdu. Nəhayət Buğarlı gecəni küçədə tək qalacağını anladı, bağlı karxana darvazasına tərəf sürünməyə başladı. Bəlkə orada darvazanın tağı altında qar tutmayan bir bucaq tapmaq mümkün ola idi. Səhər Günəşin iç şüaları qar üzərində parıldaşanda balaca Süreyya hələ yarı huşsuz bir halda darvaza ilə divar arasında bıçağa qısılıb yatmışdı. İndi onun çit çadırı başından sürüşüb çiyinlərininə düşmüş, günəş şüaları soluğun üzündə əks etmişdi. Bəlkə üzərinə düşən günəş şüalarının təsiri altında idi ki, bu saat o qəribə və gözəl bir yuxu görürdü. Yuxusunda geniş üfüqdə böyük və qızıl bir günəş doğurdu. İndi onun özünün yaşadığı rütubətdə qaranlıq zirzəmi də bu günəşin işıqları ilə dolmuşdu. Döşəmə və divarlar onun toxuduğu qızıl göncəli xallarla döşənmiş və bəzənmişdi. Günəşin şüaları vurduqca onun toxuduğu xalçalar üzərindəki göncələr bir-bir açılır, onların hər biri bir qızıl gülə dönürdü. Onu görən Surayya sonsuz bir sevinclə od kimi yanan qönçələrin üzərinə yürüyür, bir-bir oxşamaq istəyirdi. Onları qoparmağa isə ürəyi gəlmirdi. Lakin birdən kimisə qolunun tutub onu bu aləmdən kənara çəkməyə başladı. Onun yuxusu dağıldı. O gözlərini açdı. Onun qolunun tutub qaldıran karxananın qocanıq qaşı idi. Səhər işə gələn uşaqlar isə darvaza ağzında onun başına toplaşmışdılar. Qozan əqqaş onu qucağına alıb içəri apardı. Öz otağında taxt üstündə uzatdı. Qızın gözləri yumuldu. Yarım saat sonra o yarı huşsuz bir halda sayıqlamağa başladı. Harda qalmışdın baba? Bir bax gör necə gün çıxıbdır. Bunlar hamısı mənim toxuduğum xalçalardır. Gönclər də mənimdir. İndi gün vurduqca hamısı bir-bir açılmağa başlamışdır. Bəs sən harda idin baba? Qoca cəlt uşaqlardan birini həkimdalınca göndərdi. Bir saat sonra küçədə faytonatların ayaq səsləri eşidildi. Qoca ağqaş qapı ağzında həkimi qarşıladı, bərabər içəri girib Sərayanın yatağına yaxınlaşdılar. Həkim qızın üzərinə əyildi. Bir dəqiqə sonra isə başını qaldıraraq qoca ağqaşa tərəf döndü. "Gecikmisiniz." dedi. Uşaq keçinmişdir. Qocan aqqaş diksinib bir attım geri çəkildi, gözləri yaşla doldu. Dönüb pəncərə qarşısına getdi. Kiçik otağının şüşələri, qırıq pəncərəsi arxasından bütün çarxanı onun gözlərinin qarşısında açıldı. Orada uşaqlar səssiz, səmirsiz dəzgahların qarşısında oturmuşdular. Bu gün onların heç birindən səs çıxmır, heç kəs nəğmə oxumurdu. Onlar hamısı başlarını aşağı dikib işləyirdi. Qocan aqqaş gəmli-gəmli onlara baxdı, Bir az əvvəl Surayanın sayıqladığı sözləri xatırladı və indi birdən bu uşaqların hamısı ona günəş gözləyən solğun göncələr kimi göründülər. O köksünə ötürdü və dedi: "Yox, bu cür davam edə bilməz. O gün gələcəkdir. Günəş doğacaq, göncələr açılacaqdır." Son. Səslandırdı. Aslanova günlər